İsa'nın zərbəsi ilə görüş başlayır milli komandamıza. Bu məhsul görüşdə, bu vacib qarşılaşmada uğurlar arzulayır. Amma topu özlərində saxladı milli komandamız. Burada isə qapçı ilə üzbəüz qalıb. Keçdi qapçını. Qol vurmaqlar və qol! Və qol! 12-ci dəqiqədə dünya çempionları, Avropa çempionlarının qapısına yol tapır. Hesab açır milli komandamız 12-ci dəqiqədə. Əla! Xətai Bağırov hesab açan futbolçudur. Milli komandamızın 8 nömrəli futbolçu, fikir verin. Qapçıdan keçdi, qapçı hətta onu tutub saxlamağa çalışırdı. Vladimir Bajici. Elvin Əlizadə oradadır. Ara ötürməsi. Boşluq var. Boşluq var. Bu boşluğu vermək lazım değildi. Hesab bərabərləşdi. Marko Vujovic hesabı bərabərləşdirir. Bu boşluğu vermək lazım değildi. Marko bir anda müdafiə xəttinin gözündən yayındı. Marko Vujovic və hesabı bərabərləşdirir. Ağaseyid Qasımovla üz-üzə qaldı və bir zərbə ilə də topu tora qovuşdurur. Ara ötürməsi. Burada isə riskə yol vermək olmazdı. Son anda topu qapı xəttinə çıxardı Elvin Əlizadə. Etirazını bildirir. Müsaid isə komanda yoldaşlarından üzr istəyir. Və birinci hissə yekunlaşır. Xətai Bağırov hesabı açdı və Marko Vujovic hesabı bərabərləşdirir. Birinci hissə 1-1 hesablı heçə ilə yekunlaşır. Qapıya zərbə! Çox təhlükəli zərbə idi Xətai Bağırov. Az qala ikinci qolu vuracaqdı. Bir anda başladılar və Xətai Bağırovun baş zərbəsi. İmkan vermək olmaz. Ağaseyid Qasımov da çıxdı. Zərbə! Qasımov! Əhsən Qasımov! Baxaq bu epizoddan. Qasımov topu tutdu. Yo, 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 yo. Keçməyib. Top qapı xəttini keçməyib. Bəli, görüşün əsas vaxtı 1-1 hesabı ilə bitdi. Penaltilər seriyasında milli komandamız uğur qazanmağa çalışacaq. Bəli, haşarə gəldi. Elvin. Haydi Elvin. Elvin yaxınlaşdı. Elvin və gol! Elvin Əlizadə! Elvin Əlizadə ilk fürsətdə, ilk zərbədə dəqiq oynadılar. Ağaseyid Qasımovu məyus etmişdi indi. Vəliyə görə topu dəf edəcək. Vəli Qafarov. Topla və qapısı fərqli istiqamətlərə. Təmkin. Təmkin topa yaxınlaşdı. Təmkin və gol! Təmkin Xəlilzadə. 2-1 etdi. Marko Novakovic. Novakovic. Daha da desək, Marko Vəli və dəf etdi! Vəli Qafarov! Vəli Qafarov qəhrəmandır! Topu dəf etdi Vəli Qafarov! Marko'nun sevinməsinə imkan vermir. Vəli Qafarov! Vəli Qafarov! Oyunun qəhrəmanıdır! Haydi Ramiz! Ramiz! Yaxınlaşdı! Ramiz! Gol! Ramiz Çavdarov! Milli komandamız finaldadır. Azərbaycan millisi Avropa çempionatının finalındadır.